Xoşbəxt düşərgə sakinləri. Xoş gəlmişsiniz. Welcome. Salam. Hello, hi. Sabahınız xeyir. Good morning. Günortanız xeyir. Good afternoon. Axşamınız xeyir. Good evening. Gecəniz xeyirə qalsın. Good night. Görüşənə dək. See you later. Xuda hafiz. Goodbye. Salamlama. Greeting. Məhəmməd. Mənim. My. Ailə. Valideynlər. Parents. Ata. Father. Ana. Mother. Baba. Grandpa, grandma. Father. Grandfather, grandpa. Nənə. Nənə, grandma, mother, grandma. Okay. Yaxşı. De görə qardaş. Brother. Bacı. Sister. Xala, bibi. Aunt. Əmi, dayı. Uncle. Yaxşı, mənim gözəl babam. Anacan, ana. Mom. Ata, atacan. Dad. Mm-hmm. Er. Husband. Okay. Qadın həyat yoldaşı. Wife. Yaxşı, Yusifim, keçirəm sənə gözəl balam. De görək, xoşbəxt düşərgə sakinləri. Happy campus. Okay. Çox gözəl vurğunun da diksiyası gözəldir. Yaxşı, xoş gəlmişsiniz. Welcome. Salam. Hello. Sabahınız xeyir. Good morning. Günortanız xeyir. Good afternoon. Axşamınız xeyir. Good evening. Gecəniz xeyirə qalsın. Good night. Xuda hafiz. Good. Goodbye. Görüşənə dək. See you later. Salamlama. Greeting. Əsnadım. Mənim. My. Ailə. Family. Mənim ailəm. My family. Okay. Ata. Father. Ana. Mother. Baba. Grandfather. Grandpa. Nənə. Grandmother. Grandpa. Qardaş. Brother. Bacı. Sister. Xala, bibi. Aunt. Əmi, dayı. Aunt. Çox gözəl. Ana, anacan. Mom. Ata, atacan. Dad. Yusifim, ər. Husband. Həyat yoldaşı, qadın. Wife. Mənim anam və atam xoşbəxtdirlər. My dad and mom are happy. Bu mənim bacımdır. This is my sister. Zəhram, bu mənim qardaşımdır. This is my brother. Perfect, mükəmməl. Thank you very much. Take your seat.